Azərbaycana yardımın azaldılması Amerika Birleşmiş Ştatlarının büdcə problemi ilə əlaqədardır. Birleşmiş Ştatların Dövlət Departamentinin Avropa və Asiya Məsələləri üzrə Bürosunun Qafqaz və Regional Münaqişələr üzrə ofisinin direktoru Justin Friedman belə dedi. O qeyd etdi ki, Amerika Birleşmiş Ştatlarında büdcədən ayrılmalar Konqres tərəfindən təyin edilir. Büdcənin azalması, daha doğrusu Amerika Birleşmiş Ştatları vətəndaşlarının vergi vermək arzusu və həmin verginin necə xərclənməsi barədə qərarı da xalqın seçdiyi Konqres verir. Ümumilikdə Birleşmiş Ştatlarda büdcə azaldığına görə xüsusi ölkələrə yardımın məbləği də azalıb. Qeyd edək ki, Amerika Birleşmiş Ştatları Dövlət Departamenti və USAID-in 2014-cü il üçün nəzərdə tutulan büdcə layihəsi təqdim olunub. APA-nın qurumun rəsmi saytına istinadən verdiyi məlumata görə, layihədə Azərbaycana ödəniləcək yardımın həcmi 2013-cü ilə nisbətdə 778 000 dollar azaldılıb. 2013-cü il üçün nəzərdə tutulan layihədə Amerika Birləşmiş Ştatlarının Azərbaycana 16 milyon 330 min dollar həcmində yardım göstərməsi nəzərdə tutulurdusa, 2014-cü ildə bu rəqəm 15 milyon 555 min dollar təşkil edəcək. Bu məbləğin 11 milyon 29 min dolları iqtisadi yardım kimi, 1 milyon 226 min dolları narkotiklərlə mübarizə və hüquq mühafizə orqanlarına yardım üçün, 600 min dollar beynəlxalq hərbi təlimlər və təhsil üçün, 2 milyon 700 min dollar isə xarici hərbi yardım kimi nəzərdə tutulur. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları 2014-cü ildə Ermənistana 30 milyon 843 min dollar, Gürcüstana isə 60 milyon 775 min dollar həcmində yardım göstərəcək. Məlahət Nəcəfova, Azər Məmmədli, APA TV.